Şirkət mühasibinin təxmininə əsasən, gələn il 1000 kilometrlik və ya daha az məsafəyə işgüzar səfərə biletlər 20% artacaq. 1000 kilometr və ya daha az biletlərin qiyməti 20% artacaq. Digər səfərlər üçün biletlərin qiyməti 10% artacaq. 1000 kilometr və ya daha çox məsafəyə olan biletlər 10% artacaq. Bu il 1000 kilometr və ya daha az məsafəyə işgüzar səfər biletlərinə 9900 AZN xərclənmişdir. Bu 1000 kilometr və ya daha az məsafəyə xərclənən məbləğdir. Digər səfərlərdə qət edilən məsafənin 13000 kilometr olduğu məlumdur. Mühasibin təxmininə əsasən gələn il eyni miqdarda səyahət edilsə, gələn il biletlərə nə qədər pul xərclənilər? Məsələnin şərtində deyilir ki, işgüzar səfərlərin sayı eyni olacaq. 9900 AZN-i 20% artırmalıyıq.

0 əlavə edirik. 0 0 9 9 aşağı yenək 0 0 8 9 üstə gəl, 9 bərabərdir 18. 2 üstə gəl, 9 bərabərdir 11. Onluq kəsr işarəsindən sonra bir rəqəm var. 11880. 1,1 vur 13000. 13000 vur 1,1. 1 vur 13000 bərabərdir 13000. 1 * 13000 = 13000. 0 0 0 3 4 1. Onluq kəsr işarəsindən sonra bir rəqəm var. 14300 alınır. Bunların cəmini tapmalıyıq. 11880 əlavə edək. 0 8. 3 + 8 = 11. 26180. Doğru cavabı tapdıq. Davam edək. Növbəti misal xulduz y bərabərdir xy - 2 vur x/y x və y tam ədədlərdir 2ulduz -3 nəyə bərabərdir misalı həll etməyə çalışaq hər bir x-i 2 ilə əvəz edə bilərik y-ləri isə -3 ilə əvəz edək bu bərabərlik işarəsi deyil çıxma işarəsidir 2 vur -3 - 2 vur 2/-3 2 vur -3 bərabərdir mənfi -6. Mənfi -2 vur 2 üstə gəl, -3, yəni -1. Bunu 2 - 3 kimi yaza bilərik. Burada 2 mənfi olduğundan burada müsbət alınır. Mənfi -6 üstə gəl, 2. 1-ə vurduqda cavab eyni qalır. Mənfi -6 üstə gəl, 2 bərabərdir -4. Doğru cavabı tapdıq. Davam edək. Fərqli bir rəngdən istifadə edək. Məktəbin üç fərqli dərnəyində iştirak edən şagirdlərin sayı cədvəldə göstərilmişdir. Həmin cədvəli burada çəkək. Dərnəklər və şagirdlərin sayı qeyd edilib. Şahmat, dram və riyaziyyat dərnəkləri. Şahmat dərnəyində 40, dramda 30 və riyaziyyat dərnəyində 25 şagird var. Verilən cədvəldə məktəbin üç fərqli dərnəyində iştirak edən şagirdlərin sayı göstərilmişdir. Hər üç dərnəkdə iştirak edən şagird yoxdur. 10 şagird həm şahmat, həm də dram dərnəyində iştirak edir. Venn diaqramından istifadə edə bilərik. Həm şahmat, həm də dram dərnəyində 10 şagird var. Həm şahmat, həm də riyaziyyat dərnəyində 5 şagird var. Həm dram, həm riyaziyyat dərnəyində 6 şagird var. 3 dərnəkdə ümumi neçə şagird var? Venn diaqramından istifadə edək. Şahmat dərnəyini sarı rəngdə yazaq. Diaqramı çəvrə formasında yox. Bir qədər fərqli çəkəcəm. Hər üç dərnəkdə də iştirak edən şagird yoxdur. O, şahmat dərnəyi dir. Burada 40 şagird var. Daha sonra dram dərnəyini qeyd edək. Dram dərnəyində 30 şagird var. Hər iki dərnəkdə iştirak edən neçə şagird var? Həm şahmat, həm də dram dərnəyində iştirak edən 10 şagird var. Burada onu qeyd edək. İndi isə riyaziyyat dərnəyinə keçək. Riyaziyyat bunların hər ikisi ilə kəsişəcək. Təxmini belə olacaq. Riyaziyyat dərnəyində 25 şagird var. Həm riyaziyyat, həm də dram dərnəyində 6 şagird var. Həm riyaziyyat, həm şahmat dərnəyində 5 şagird var. Bunların hər birini toplasaq, 40 + 30 + 25 cəmini hesablasaq, bu qrupların hər birini neçə dəfə saymış olarıq? Gəl sayaq. 3 dərnəkdə ümumi neçə şagird olduğunu tapmalıyıq. 40 ilə başlayaq. Bu onu artıq 1 dəfə saymışıq. Çünki həmin 10 nəfər 40-ın tərkibində sayılır. 30 əlavə edək. 40 + 30. 40 + 30 cəmini hesablasaq, bu 10-u 2 dəfə saymış oluruq. Bunlardan birindən həmin qiyməti çıxsaq, burada alınan qiymət şahmat və dram dərnəklərindəki şagirdlərin sayına bərabər olar. 40 + 30 - 10. 60 şagird. Şahmat və dram dərnəyində 60 şagird var. Buna 25 əlavə etsək, riyaziyyat dərnəyindəkilərin sayını əlavə etmiş olarıq. Lakin hansı dərnəyi 2 dəfə sayarıq? Burada saydığımız altını yenidən saymış olarıq. Doğrudur, çünki onları Dram dərnəyindəki 30-un tərkibində artıq saymışıq, həmçinin 5 nəfəri də şah mat dərnəyindəki 40-ın tərkibində saymışıq. Doğrudur, onları 1 dəfə saydığımız üçün həmin qiymətləri 25-dən çıxmalıyıq. Çıx -5 çıx -6 Burada əsas məsələ eyni şəxsləri təkrar saymamaqdır. 60 + 25 = 85 - 5 = 80 - 6 = 74. Ümumi 74 şagird var. Doğru cavabı tapdıq. Davam edək. N sayda insandan müsahibə götürülmüşdür? 1-ci sual. Bu 1-ci sualdır. Həmin şəxslərin 1/4-i biri 1-ci suala bəli cavabı vermişdir. 1/3 hissəsi isə ikinci suala bəli cavabı vermişdir. Hər iki suala da bəli cavabı verməyən insanların sayı nəyə bərabərdir? Əvvəlcə birinci suala bəli cavabı verməyənlərin sayını tapmalıyıq. Bu 4/3-ə bərabərdir. Birinci suala xeyr cavabı verənlər həmin insanların ikinci sualla necə cavablandırdığının əhmiyəti yoxdur. Çünki onlar suallardan birinə xeyr cavabı veriblər. Məsələdə hər iki sualda da bəli cavabı verməyənlərin sayını tapmalıyıq. Onlar suallardan birinə xeyr cavabı veriblər. Ümumi neçə faiz insan birinci suala bəli, ikinci suala xeyr cavabı vermişdir? 1/3 bir hissə birinci suala bəli cavabı veriblərsə, ikinci suala da həmin cavabı veriblər. 2/3 hissə isə xeyr cavabı vermişdir. Bu bütün müsahibə götürülən insanların neçə hissəsini təşkil edir? 1/4-ün 3/2 hissəsi. 3/2 * 1/4 = 1/6. 1/6 hissə 1-ci suala bəli, 2-ci suala xeyr cavabı vermişdir. Bunların cəmini hesablasaq, hər iki suala da xeyr cavabı verənlərin sayını taparıq. 1/6 + 3/4. Ortak məxrəc kimi 12-ni yaza bilərik. 1/6 + 3/4 bu 12-də 9-a bərabərdir. 12-də 11 alınır. N sayda insandan müsahibə götürülmüşdür. 12dən 11 hissə hər iki suala da bəli cavabı verməyib. Bunu 12dən 11 vur ümumi müsahibə götürənlərin sayı, yəni 12dən 11 vur n kimi yaza bilərik. 11n böl 12. Doğru cavabı tapdıq. Bu qədər.